Müasir Bakımızın seskiyinin maşınlarından kaçıb yenə bura. İçəri şəhərə gəlmişik. Bu köyünə lakin canlı divarların elə bir cazibə qüvvəsi var. Bu elə bir qüvvədir ki, insanı harda olmağından asılı olmayaraq özünə çəkir. Onu keçmişinə, dünənə, köyünə Bakıya qaytarır. Çox zaman insanlar bura ünsiyyət üçün gəlirlər. Hər daşın bir əfsanə olduğu bu üçəri şəhərdə heç vaxt görmədiyin, tanımadığın insanlarla mənəm, ruhən ünsiyyətdə olursan. Bu dar dalanlardan, köndələn pirəkənlərdən gələn səslər isə doğrudan da ayrı bir aləmdir. Bəhramın əsrar rəngi starı, Vaqifin əfsanəvi piyanosu və Oqtayın ecazkar səsi. Köhnə Bakının ətri, ab havası, içəri şəhərin həzinliyi, təmizliyi, aliliyi sanki Oqtayın, Oqtay Ağayevin ifasına hopmuşdu. O, bax bu köhnə, lakin çox sadə bir evdə dünyaya gəlmişdi və ömrünün sonuna qədər də bu təmizliyi, aliliyi özündə qoruyub saxlaya bilmişdi. Oqtay həyatını çox yaxşı yaşayıb. O xoşbəxt insandı. 59-cu ildən etibarən o bütün ölkəni gəzirdi. Qastrol səfərlərində olurdu. Bəzən 6 ay, 3-9 ay Bakıda olmurdu. Oqtay o vaxtdan digər Sovet ölkələrində daha yaxşı tanıyırdılar nəinki Bakıda. Onun uğurları mən görmüşəm, mənim gözümün qabağında uğurlar olub 60-cı illərdə biz hər bir şəhərə gələndə estrada orkestri ilə afişalarımızı asırdılar bizim və insanlar səhərə qədər, gecədən səhərə qədər oturub bilet üçün gözləyirdilər ki, kassa açılsın və bizim konsertlərə bilet alıb gəlsinlər. Oqtay Ağayev çox məşhur oxuyan idi. Məni Oqtay Ağayevlə çox böyük yaradıcılıq dostluğu bağlayır. Amma biz həm də ailəvi dostluq eləyirdik. Onun ailəsi ilə münasibətlərimiz çox yaxşıdır. Oqtayla biz çoxdan danışıq. Bax, görürsüz, mən hələ də onun haqqında indiki zamanda danışıram. Bağlayır deyirəm, amma təəssüf ki, bağlayırdı deməliyəm. O artıq bizim aramızda yoxdur və bu doğrudan da bizim üçün çox ağırdır. Mən indi o illəri xatırlayıram. Bizim gənclik illərimiz idi. Biz o vaxt Rauf Hacıyevin rəhbərliyi elədiyi Dövlət Estrada Orkestrinin tərkibində fəaliyyət göstərirdik. Harada çıxış etməyindən, məkandan, konsert salonundan asılı olmayaraq, hansı ölkədə çıxış etməyindən asılı olmayaraq, Oqtay hər yerdə uğur müşayiət edirdi. Onun hər yerdə çox yaxşı qarşılayırdılar. Oqtay insan ürəyinin ən gizli nöqtəsinə toxuna bilən müğənni idi. İkinci ildə mənim bir show proyektim var idi, televiziya show proyektim var idi. Orada mən Oqtay Ağayevi dəvət eləmişdim. Həmin o 96-cı ilə qədər Oqtay Ağayev heç bir yerdə görünmürdü. Demək olar ki, səhnədən getmiş hesab olunurdu. Və yanımdan çıxmaz biz deyək ki, çəkiliş məkanına qədər bizim qrim otağında hazırlığımız gedirdi. Oqtay Ağayevi gördüm, yenə ilk günlərdə gördüyüm kimi o səliqədə, o sahmanda, o vücudda, heç dəyişməmişdi vücudu, o görkəmi. Təpədən dırnağa qədər, yəni saçından ayaqqabısına qədər par-par səliqədə, par-par parıltıda. Ürəyimdə dedim ki, Allah sənə qurban olum. Nə böyük insandır bu. Böyük müğənni olmaq olar, böyük sənətkar olmaq olar, illərlə sənətdən getmək olar, sənətə qayıtmaq olar. Amma sənətdə olanda, sənətə gedəndə, sənətə qayıdanda, yəni eyni bir tərzdə, eyni bir formada bir Oqtay Ağayev kimi qalmaq olarmı görəsən həyatda? Dayı dünyanın bütün ölkələrində olmuşdu.
Polşa'da, Almanya'da, sonra Arap ülkelerində, Mongolia'da, sonra Kitay'da, bu ölkələrin hamısında gəlmişdi. Ailəsi ilə bir yerdə gedərdi. Onu necə bizim respublikada sevirdilər, ondan da artıq onu ayrı-ayrı respublikalarda sevirdilər. SSR'de de Türkmenistan'da, Özbekistan'da, Kazakistan'da, Orta Asya'da bizim gastrollarımız olduqca uğurla. Elə Latviya'da, Litva'da da, sonra biz Əlcəzair'de olmuşduq, 66-cı ildə getdik gastrola və Əlcəzair'de onun uğurunu mən yenə də görürdüm. O Qaya kvarteti də bizdən idi, Elmira xanım Rəhimova da bizdən idi. Və onun uğurunu mən orada görürüm, Əlcəzair'da da onu çox qarşılayırdılar. Çox gözəl, yüksək səviyyədə onu qəbul edirdilər. 67-ci ildə Moskvada Azərbaycan incəsənətin günləri idi. Moskvada 10 günlük. Dekada Azərbaycan Azərbaycanski kulturi və orada axırıncı gün böyük bir konsert var idi. Yəni bütün artistlər çıxırdılar, hər artist oxuyurdu bir-iki mahnı, çıxırdı, gedirdi. Amma Oktay Ağayev o Qozcaz Azərbaycanda oxuyanda o axırda çıxdı və oxudu, onda bir mahnı var idi, çox populyar mahnı idi, Jamaika. Jamaikanı o vaxtlarda Robertino Loretti oxuyurdu və Oktay Ağayev bu mahnını orada başlayırdı öz çıxışını, Jamaika. Onu o oxuyanda bütün zal, Moskvanın zalı, böyük Kreml sarayının zalını, bütün zal başladı elə alqışlamağa. Mən heç belə alqışlar heç ömrümdə görməmişəm. O mənim üçün ən gözəl insan idi. Bütün qohumlarını çox sevirdi. Hamıya münasibəti yaxşı idi. Xüsusən balaca uşaqları çox xoşlayırdı. Möhkəm, güclü bir ailə başçısıydı. İstənilən vəziyyətdə ona güvənmək olardı. Bilirsiniz, mən özüm xasiyyətcə çox güclü insanam. Hər şeyi özüm eləyə bilirəm. Amma biz onunla birlikdə olanda heç vaxt fikirləşmirdim ki, mən ümumiyyətlə nəsə eləməliyəm. Hər şeyi Oktay eləyirdi. Hansısa problemlərim olurdu, işdə çətinliklər olurdu. Evə qayıdan kimi o saat soruşurdu ki, nəsə olub. Mən əvvəl demirdim, amma məndən cavab almayınca əl çəkmirdi. Deyirdi, ürəyini alma, hər şey yaxşı olacaq. Keçirdi otağa, 2-3 dəqiqədən sonra çıxıb deyirdi ki, həll olundu. Deyirdim, necə? Hara lazımdır, zəng elədim. Onlar özləri kimi haqq, kimin nahaq olduğunu başa düşdülər. Oktay Ağayevin çox gözəl dostluğu var idi. O ilə bizim, elə biz qastrol səfərlərində həmişə mehmanxanalarda biz elə bir otaqda qalırdıq. Elə Oktay Ağayevlə mən artıq bilirdilər, rəhbərliyi, orkestrin rəhbərliyi bilirdi. Otaq seçəndə, otaq paylayəndə, yəni Oktay Ağayev, Rafiq Seyidzadə bir yerdə elə həmişə qalırdı. Biraz əlbəttə necə bir hər bir yaradıcı insan kimi mürəkkəb xasiyyəti var idi. Onun da mürəkkəb xasiyyəti var idi. Mənim də mürəkkəb xasiyyətim var idi. Elə bir-birimizi başa düşürdü, o da məni başa düşürdü, hətta bir şəkili də var onun, orada yazıb ki, mən deyir, sənin deyir, prinsipial deyir, xasiyyətini deyir, güclə deyir, dözürəm, amma sən də deyir, moy deyir, idiotski xarakter deyir, terpiş, yaznayı bilirəm, bu şəkilin axırında yazıb.
size deyim, Oktay Ağayev çok güzel insan idi. Çok güzel insan idi. Allah onu gani rahmet eylesin. Ama ben size deyim ki, Oktay Ağayev insan kimi, insan kimi. Yani bu öyle adamıydı. O özünden mesela bazı müğənniler biraz dartırlar özlerini, gösterdiler ki biz, ben böyleyim. Onda böyle şey yok idi. Ancak ümumiyyətçi çok böyle güzel, çok kayğıkeş insanıydı, çok yaxşı dostuydu, xeyirxah insanıydı, özde düzgün insanıydı, düz adamıydı Oktay. Ben deyirdim ki, o Azerbaycan estradası sənətində öz mühürünü vurmuş bir böyük bir karifey sənətçiydi. O çok güzel ifaçıydı. Deyirlər, eğer insanı tanımaq istəyirsənsə, onunla yola çıx. Oktay yolda səyahət vaxtı əsil dost, yoldaş olmağı bacaran insan idi. Çox diqqətli idi. Lazım olsaydı, özünü narahat hiss etsəydin, hər zaman ona müraciət eləyə bilərdin. Yəni bugün Oktay Ağayev aramızda yoxdursa, onun sağlığında ona olan münasibət bugün də qalır. Çünkü ben istemiyorum bugün düşünün ve dilimden təsir ki bu kelimeler çıkır ki merhum Oktay Ağayev çok güzel insandı, çok medeni insandı. Oktay Ağayev'in oxu tərzi, Oktay Ağayev'in səhnə mədəniyyəti, Oktay Ağayev'in səsi, yani bütün bu saydıqlarım yüksek dərəcədə öz orijinallığı ilə bir məktəb koydu. Ona görə birisiz danışıram ama mənə belə gəlir ki, həyatda var olan bir insan haqqında danışıram. Yəni dünyası dəyişmiş bir insan haqqında danışmıram. Oktay Ağayev unikal müğənnə idi. Son dərəcə səmimi ifası var idi. Hər mahnıya özünə məxsus münasibət göstərirdi. Elə insanlara da münasibəti ali idi, təmənnasız idi. Onun o zəif, cılız vücudunda dünya boyda ürək döyünürdü. Və uşaqlığından ömrünün sonuna qədər həyatında çox ağrılı acılı günləri olub. Lakin musiqiyə olan hədsiz sevgisi ona həmişə bu vəziyyətlərdən çıxmağa kömək eləyirdi. Və sonralar bu musiqiyə, bu sevgiyə daha bir ali, ülvi sevgi əlavə olunmuşdu. Çox gözəl ailə başçısı olan Oktay Ağayev ömrünün son günlərinə qədər həyat yoldaşının, ömür gün yoldaşının böyük sevgisi və qayğısı ilə əhatə olunmuşdu. Onun çox gözəl həyat yoldaşı var. Oğlu var idi. İndi nəvəsi böyüyür. Həyat yoldaşı Nadiyə xanım ona qarşı çox diqqətli, qayğıkeş idi. Oktay həmişə çox səliqəli görünürdü. Ümumiyyətlə, özünə çox fikir verirdi. Həmişə şalvarı ütülü, köynəyi qüsursuz ideal. Bax, son gününə qədər Nadiyə xanım Oktaya belə diqqət göstərib. Oktay hər şeyə nail olub. Nə istəyirdisə, hamısını əldə eləyib. Uzun müddət ona fəxri ad vermirdilər, amma sonra verdilər. Heç əməkdar artist adını almamış bir dəfəlik xalq artisti oldu. Prezident Tağayev'i ayırmışdılar. Son illərdə o hər şeylə təmin olunmuşdu. Heç nəyə ehtiyacı yox idi. Heç vaxt heç nəyə təəssüflənməyib Oktay.
Deyirdi, nə yaxşı ki, mən səninlə evlənmişəm. Bir dəfə bir filmdə o bütün respublikanın qarşısında mənə sevgi itiraf eləyib. Yalnız bir dəfə olub bu. O heç vaxt mənə belə bir söz deməmişdi. Çox yaxşı evlad olub. Hər nə demişəm sözümə qulaq asıblar. Başqa bütün evladlarım, hamısı evladlarım mənim sözümdən çıxmayıblar. Mən onlara elə tərbiyə verməmişəm. Uşaqları da necə olub, deyim sənə, necə olub. Uşaqlıqda hara onu aparardım. Vabşa mən teatrbaz idim. Çox teatra getmək istəyərdim. Birinci premier olanda mən gərək bilet alaydım, gedəydim. Onu da aparırdım. Çox o qədər talantlı bir uşaq idi ki, orada nə danışırdılar, hamısını bilirdi. Hamısını bilirdi. Evə gələrək kimi danışırdı mənə. Sonra qardaşımın dostları gələndə onu qoyurdular, 4 yaşı vardı. Stolun üstünə qoyurdular, başına çalma da bağlayırdılar. Bu başlayırdı. Vaqifi monologun deməyə. Deyirdik, bu ellərin oğluyam mən də. Azad uyduruyam deyə bilmirdi. Fuyduruyam deyirdi. Fuyduruyam yeri gələndə. Nələr gördüm aman Vaqif. Nə qansızmış zaman Vaqif. Mən demədim mi çox yanma, uşaq kimi çox inanma. Bu dünyanın səfasına, sarayların vəfasına. Öz ifası onun belə istiqamətləndirmişdi öz ifaçılıq sənətini, o Rəşid Beybutovun sənətinə. O həmişə Rəşid Beybutov onun ən müqəddəs belə həyatında ən müqəddəs insanı idi. Rəşid Beybutovdan ayrı bir sənətçini o heç vaxtı qəbul etmir. Mən indi istər musiqi kollecində, istər musiqi akademiyasında tələbələrimə Oktay'ın repertuarından mahnılar verirəm. Onun mahnılarını çox sevirlər. Onlar Oktay'ın ifasını eşidiblər və həmişə gəlib deyirlər ki, Natəvan xanım Oktay Ağayev bu mahnının bu yerini belə oxumuşdu. Qaytar eşqimi, bəlkə yadında mı, Tofiq Babayevin yazdığı Bakı haqqında mahnı. Bütün bu mahnılar cavanları sanki özünə cəlb edir. Tofiqa Babayeva.